Sumqayıtda ağır yol nəqliyyat hadisəsi baş verib, xəsarət alanlar var. APA TV xəbər verir ki, hadisə sahil küçəsində qeydə alınıb. İsuzu markalı yük avtomobili ilə Toyota Prius markalı avtomobil toqquşub. Nəticədə İsuzu aşaraq ərazidə yerləşən restoranın məhəccərlərini yararsız hala salıb. Qəza zamanı Toyota Prius'un sürücüsü Vüsal Hacılı xəsarət alıb. O dərhal xəstəxanaya çatdırılıb. Prius da sürücüdən əlavə yanında olan sərnişin 1991-ci il təvəllüdlü Tural Şəfiyev də xəsarət alıb. Vəziyyətləri kafidir.